Göstərir radio. Qadın tanrının yeryüzündəki əmanətidir. Əmanətə sahib çıxa bilirmi kişilər? Həqiqətən də gözəlliyi arzulamaq lazımdır. Əvvəl də var idi sizdə bu, yoxsa sonradan oldu? Tənqid olunmağa, belə deyək də, uyğun olan bir mövzuya toxunursunuz. Niyə biz səbəbsiz gülümsəmirik? Bəzən problemə sevinmək lazımdır. Biz problem onda qaçır adamdan. Heç kəs də bizdən tələb etmir bunu. Var belə bir sual özünüzlə bağlı? Düşünürəm ki, kaş bu sual mənə verilərdi. Heç əsəbləşə bilirsiniz. Xeyr, mən də demək Otağın avrası bəs necədir? Göstərir radio. Şənbə günü saat 16:30-da Real TV-də.